Birliğin ərzində yaradılmış Şəhidlər Müzeyinin icraçı direktoru, iki şəhid qardaşı Rümanə Əmirəliyeva da bizimlədir. Bugün bu tədbir haqqında bizə məlumatlandıracaq. Buyurun. Hər birinizə öz minnətdarımı bildirirəm. Sizin canınızda, qanınızda vətənpərvərlik var ki, belə bir Şəhidlər Müzeyini gəlib həm ziyarət edirsiniz, həm də çəkiliş aparırsınız. Allah sizdən razı olsun. Buranın da rəhbəri General Əli bəy bura çox canını verib, çox bura belə deyildi, bura torpağı, hamısı iki maşın torpaq çıxartdı buradan. Ki belə bir şəhidlərimizə bura polis rəhbərləri gəlir, buranı ziyarət edirlər. İcra hakimiyyətinin başçısı, zabitlər, hamısı gəlir bu şəhidlərimizi ziyarət edirlər. Məsbur icra hakimiyyətinin. Bəli, bəli. Suraxanı rayonunun dəfələrlə deyib ki, gələcəyik buranı ziyarət eləməyə. İndi inşallah onun yolunu gözləyirik. Necə deyim? Hər birinin öz minnətdarımı bildirirəm. Sağ olun. Şəhid bacısı özü təqdim eləyin. Mən Allahverdiyev Arifin bacısıyam, Sevinc. Çox sağ olun. Dəyər verdiyiniz üçün bizi bura Əli müəllim dəvət edib. Çünki mən an 28-də qardaşımın 30 illiyidir. Tədbir keçirdiləcək, məktəb adına verilib İmişli rayonunda Arif Allahverdiyev adına. Siz hazırda İmişli rayonuna gəlmişsiniz? Yox, yox, Sumqayıt şəhididir Arif. Bakıda şəhidlər xiyabanındadır. Qəhrəmancasına həlak olub. Cəmi şəhiddən fəxr eləyirəm ki, mən Arif kimi bir qardaşım bacısıyam, onun yadigarıyam. Ondan qalan varisəm mən. Mənim qardaşımın timsalında birinci Qarabağ, İkinci Qarabağ şəhidlərimizin qanları yerdə qalmadı. Hamısı onların qisasını aldı 44 günlük müharibədə. Biz qəhrəman ölkənin qəhrəman vətəndaşları yox, mübariz xalqıq. Artıq alnı açıq, üzü ağ deyə bilərik ki, Qarabağ bizimdir, Azərbaycan bütövdür. Dövlətimiz sağ olsun. Həmişə əskərlərinin yanında oldu. Şəhidlərimizin ruhları şad olsun, analarımızın, bacılarımızın qarşısına baş əyirəm. Onların yatdığı torbağa Arifin bacısı qurban olsun. Təşəkkür edirəm sizlərə ki, işıqlandırırsınız. Çox sağ olun. Təşəkkür edirik, borcumuzdur. Daha bir şəhid bacısı var. Buyurun, onu eşitək edin. Təqdim edin özünüzü. Mən Fərzəliyeva Safura, şəhid Fərzəliyev Cəllin bacısıyam. Sabirabad rayonunun şəhididir. Özü də oxuduğu məktəbdə adını verilib. 1992-ci ildə Əli bəy yaralanan günü mənim qardaşım şəhid olub. Əli bəy ilə Rumuna xanım məni bura dəvət elədi. Çox sağ olsunlar, minnətdarım onlara. Mənim özüm qazı yoldaşıyam həm də. Rəhimov Həssasqulu Əmvəroğlunun. Mənim yoldaşımı tanıyanlar, 7-8 hərbi hissəni komandirlərinə müraciət edirəm. Təkcə şəkili qalıb mənimlə. Oradan bir əlimdə sənədi yoxdur. 702-dən var, yaralanmağa haqqında varımdır. Xahiş edirəm, onun sənədinin tapılmasında mənə dərindən köməkliyə eləsinlər. Yoldaşınız birinci Qarabağın döyüşlərində 1994-cü ildə Füzulidə yaralanıb. Özüm də bir canlı şəhid kimi, canlı şəhid idi. Mən ona 26 yaşı var idi o döyüşə gedəndə. Mən iki uşağı qoydu, o getdi vətənin müdafiəsinə. Dedi, özü getdi, könüllü olaraq getdi, Suraxanı hərbi komissarlığından. Özüm şəxsən, özüm iki balam, siz əmək bağışlayın, iki balam var idi mənim. Könül Salman. Onları qoydu, dedi, mən getməyim, o getməsin.